buradan sencerden çeştiler. Polkovnik İlgar Mirzayev burada oturdu. Generalmajor Polat Haşimov geldi. O burada oturdu. Buradan binokul vasıtasıyla arazi müşahede etti ve bana dedi ki AGS'lerden yaxşı atdınız. AGS'lerden attığınız mermiler düşmanın mövqeyinin içerisine düşüb. Onlar bu mövqeylere girməyinə peşman oldular. Polkon İlgar Mirzayev'e tapşırıq verdi ki düşmənin bütün örtülü dodları vurulmalı. Bu vaxtı General Mayor Polat Haşimov burada müşahidə edən zaman sağ tərəfdən düşmən mövqeyindən iri saplı snayper ateş açdı. Oturduğu yerdən başının üzərinə bir 50 santim yuxarıda bu təkərə dəyərək mərmi istiqamətini dəyişdi. Novruzanlardan soruşdu. Neçə mərmi qalıb? Novruzanlar məruz etdi ki, cənab general 7-8 mərmi qalıb. Dedi, bu mərmini də at çıxaq. Ara sıra atan vaxtı mənə salıb. Dedi, Təbriz, mən cavab verdim ki, bəli cənab general, NSVP mövqeyi dedi, söz ağzında qalıb. Həmən zaman elə bu qarşımıza, bura mərmi düşdü. Toz duman içinde oldu. Her yer. Her yer dağıldı. Burada olan tekerler, mövqelerimiz. Ben partlayışı görmedim. Partlayış olmağıyla mermi beni 2-3 metre arkaya. Bu bura geldi. Bura tolladı. Geldim düştüm bura. Ve üzü üstüne çevrildim. Bir cənab general Polat Haşimovdan başka hamısı şehit olmağını gördüm. Onu görebilmedim. Çünkü onu mermi beləsi ileri doğru atmışdı. Yani mermi partlayışı onun daha yakın olmuşdu. Mayor Əhmədov Nami, Novruzov Anar, Gizir Babayev Yaşarı hamısını şehit olmağını gördüm. Ve birden İlgar Mirzayev, Polkovnik İlgar Mirzayev yanıma düşdü. Sağ tarafa bakanda gördüm Polkovnik İlgar Mirzayev burada uzanıbdı. Yani üzü torpağa tərəf. Əlimi attım sağ əlindən tutdum. Sağ əlindən tutanda onun bədənin qolunu titrəməyini gördüm. Polat Haşimovdan burada bir yerdə döyüşməyimiz heç vaxt mənim yadımdan çıxmayacaq. Mən onların şəhid olmağını gözümdən gördüm. Onlar necə şəhid olur?